Bugün Milli Məclisin yaz sessiyasının ilk iclasında deputatlar son günlər ictimaiyyəti narahat edən məsələlərdən danışdılar. Əfəltin Amaşov Azərbaycan torpaqlarının işğalında iştirak etmiş cinayətkar erməni terrorçusu Mixail Avakyana abidə ucaldılmasından Gürcüstan hökumətinin xəbərsiz olduğunu dedi. Onun sözlərinə görə bu, Azərbaycanla Gürcüstanın yüksək səviyyəli əlaqələrinə qarşı olan qüvvələrin işidir və yerli hökumət bu məsələyə qarışmalıdır. Azərbaycan Gürcüstanın strateji müttəfiqi deyil. Biz bunu başa düşürük. Bizim bütün boru kəbərlərimiz, dəmir yollarımız bu ərazi vasitəsilə Avropaya çıxarılır. Amma Gürcüstan dövlətdə başa düşməlidir ki, Azərbaycan onun strateji müttəfiqi olduğu üçün Azərbaycandan çox böyük dividendlər əldə edir və belə hərəkətlərə yol verməməlidir. Bir erməninin, hansı ki Qarabağda Azərbaycanları necə deyərlər öldürüb onun heykəlini qoymaq, bu Gürcüstan dövlətinə yaraşan hərəkət deyil. Milli Məclisin 2019-cu il yaz sessiyasının işlər planının müzakirəsində deputatlar müxtəlif qanun layihələrinin hazırlanması, yeni sənədlərin qəbulu ilə bağlı təkliflərini səsləndirdilər. İnternet resurslarında şərəf və ləyaqətin təhqirinə görə cinayət məcəlləsində nəzərdə tutulan cəzaların tətbiqi məsələsi də gündəmə gətirildi. Qeyd olundu ki, saxta profillər işlədənlər məmurları və dövlət təmsilçilərini yox, bütün Azərbaycan xalqını təhqir edirlər. 2016-cı ilin payız sessiyasında bizim komitə tərəfindən Cinayət Məcəlləsinin 148-1-ci maddəsi təqdim olundu və internetdə saxta profil və adlardan istifadə etməklə böhtan atma və təhqir etmə. Ona görə cərimə sanksiyası və azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulmuşdur. Praktika təcrübə onu göstərir ki, bu qanunun tətbiqində boşluqlar mövcuddur və hesab edirəm, ümumiyyətcə onun tətbiqi yaxşı halda deyil və bundan sui-istifadə olunur. Nəsə bir tədbir görmək lazımdır ki, belə təhqirlər, belə məsələlər ortadan qaldırılsın. Mən xaricdə yaşayanları demirəm. Hərdən adam xəcələ çəkir, oturub oxuyanda nələr yazırlar. Milli Məclisin adına, dövlət rəhbərinin adına, ağzına gələnləri yazırlar. Ancaq bu daxildə olanlar hansılar ki, bu təhqirə yol verirlər, biz fikirləşməliyik ki, bunun qabağını biz necə almalıyıq. Millət bir öyrənməlidir ki, bizim mentalitet yol vermir ki, belə təhqirlər olsun. Bunlar hər şeydən keçiblər artıq. Deputatlar qida təhlükəsizliyinə aid ayrıca qanunun, monopoliyanın aradan qaldırılması istiqamətində rəqabət məcəlləsinin qəbulunu, siyasi partiyalar haqqında qanuna dəyişikliklər olunmasını təklif etdilər. Reproduktiv sağlamlıq haqqında qanun layihəsi ilə bağlı ziddiyyətli məqamların qalmadığı, sənədin sessiya dövründə nəhayət ki qəbul olunacağı bildirildi. Ümumilikdə yaz sessiyasının birinci iclasında 38 məsələ müzakirə olundu. Fərəz Sabirqızı, Cavid Qədirov, CBC.